Bəli izleyicilerimiz, biz hal-hazırda Nardaran kəndinin ilk şəhidi. Məhz Füzuli Cəbrail rayon ərazisində gedən döyüşlərdə 2-ci Qarabağ, 2-ci Vətən müharibəsi döyüşündə gedən şəhid olan məhz Xaliq Hüseynovun evindəyik. Və gəldik ki, burada onların valideynlərinin, qohumlarının və şəhid valideyninin hansı ürək döyüntüləri var, biz onları bir daha sizlərə çatdıraq. Tez-tez evimizə zəng edir, dəmirə getməmişdən qabaq. 2 gün öncə zəng elədi, danışdı. Yarım saat öcən danışdı. Ancaq onun axı danışı oldu. Gözü yaşlı axtaracaq atasını. Bir ana oyanıb qoxlayacaq oğlunun paltarını. Bir ata oyanıb yaşamaq özünə çox biləcək. Bizlər oyananda qorxuram ki çox gec olacaq, çox gec olacaq. Onunla doya doya danışdım evladımla. 2 gün sonra xəbər gəldi, bizə zəng gəldi ki, oğlumuz şəhid olub. Allaha şükür, evladlarımızın qanı yerdə qalmadı. Ancaq təsəllim budur, bunu ilə təsəllim. Görəsən yenə hansı duanı oxudun mənə anacan. Vurulduğum yerdə çiçəklər açıb duman çəkildi. Yenə mi ağlayırsan? Cənnətimdə yağış yağır anacan. Yenə mi darıxırsan? Elə bilmə ki görmürəm kədərini. Yenə bir uşaq oyanıb gözü yaşlı. Mən Xaliqin bibisiyəm, Xaliq Hüseynovun bibisiyəm. Yaxşı uşaq idi, üzü gülərdi, vətənpərvərdi. Nə bilim, bəli oldu da, şəhid oldu torpaqlarımız uğrunda. Əskər gedəndə də sevinə-sevinə Hüseyn deyə-deyə gedibdir. İmam Hüseyni çağıra-çağıra gedibdir. Dəfini də hələ-hələ oldu, hələ. Çox ağır itkidir. Cənnət, cənnət olsun, qəbul olar. Mürnət olsun, məkanın cənnət, cənnət. Mən Hüseynov Xaliqin qardaşıyam. 2019-cu ilin yanvar ayında xalqı hərbi xidmətə yola saldıq. Yanvar ayının 27-si. Əvvəlcədən o getdi, deməli, su Göranboya. Göranboyda 701-ci hərbi hissədə xidmət elədi. Sonra sentyabrın 27-sindən başlayan döyüşlərdə, döyüşün 19-cu günü Xaliq Cəbrail Füzuli döyüşlərində, yəni şəhid oldu oktyabrın 16-sı səhər saatlarında sağ çiyindən qəlpə yarası alıb. Yəni xalqın öz komandiri də gəlmişdi bura, sağ olsun, gəlmişdi. Deməli, o deyirdi ki, dedi, biz erməni postuna girəndə, daxil olanda 9 bizim əskərimiz, onların bir 50 əskərini məhv eləmişdilər. Yəni 9 nəfər erməni əskərini məhv eləmişdilər. Bəli. Arzusu o idi ki, qalsın, sabit olmaq istəyirdi, yəni maxaya qalıb oxumaq istəyirdi orada. Şəhidi oktyabr ayının 16-sı, yəni döyüşlərin 19-cu günü xalıq şəhid olmuşdu. Ay ana, qarşıla, gəldim evinizə. Sadəcə bu dəfə fərqli gəlmişəm. Torpağın uğrunda verdim bu canı. Sona dək qorudum Azərbaycanı. Ağlama, nə olar, sən mənim canım. Sadəcə bu dəfə fərqli gəlmişəm. Bilirəm, ağlayar hamı yasında. Gəldim ağappaq kəfən arasında. Sən məni gözlədin bəy libasında. Sadəcə bu dəfə fərqli gəlmişəm. Düzdür, qardaş itkisi
çətindir. Amma buna insan bir təsəlli tapır ki, şəhid olub, uzun məqamdadır. Biraz çətinliyi vardı, amma təsəlli də odur ki, yəni torpaq üstündə, haq yolunda şəhid olubdur. Yəni bir dənə təsəlli budur. Arzusu oydu ki, o hərbi xidmətdə olmaq, sonra xeyirxah işləri görməyi sevən, istəyən idi. Hələ dönə-dönə evdə anama deyirdi ki, qoy gedim gəlim əskər işləyəcəyəm biz. O çilingər ixtisası ilə məşğul olurdu, maşın düzəldirdi, usta idi. Dönə-dönə deyirdi ki, bəs gedim gəlim anam əskər, aparacam onlara pay aparacam o ruh xəstəxanadakılar üçün. Belə xoş deyirdi. Həmişə üzü gülər idi, yəni bir ona heç kim deyə bilməz, yəni kənddə kimi dindirsən, kənddə hamı bir-birini tanıyır. Kimə desən ki, xalıq deyəndə hamısı deyəcək ki, üzü gülən idi. Yəni məhlədə, kənddə, nə bilim, ha tərəfə geçsən, deyəcəklər üzü gülən uşaq idi. Bizdən salam olsun sizə, cəbhənin aslanları, bizdən salam olsun sizə. Ey vətən qurbanları, bizdən salam olsun sizə. Ey vətən qurbanları, bizdən salam olsun sizə. Cəbhənin aslanları, bizdən salam olsun sizə. Hala aynıcə ey qeyrət libasını soymadınız, canidən doydunuz və... Hərbi xidmətə gəlməmişdən qabaq onun bir dostu var məhlədə, Elşən, yəni qonşudur, hələ buradadır. O demişdi ona ki, bəs Elşən, məni gözləyin, bir Kərbəlaya gedəcək, məni ilə Kərbəla ziyarətində bərabər gedərik, ziyarət eləyərik İmam Hüseyni. Belə bir uşağın xalqın hələ bir ürəyinə dammışdı ki, yəni gedəcək bu, şəhid olacaq. Amma gedəcəyi gün 27 yanvar 2019-cu ildə elə bir şəhidlik ürəyinə dammışdı bunun ki, ürəyinə gəlmişdi ki, bütün qohum əqrəbənin, yəni böyük əmmin, böyük bibimin, hətta ondan bir gün qabaq da bizim qohumlarımız var başqa kəndlərdə, onlar da gedib görmüşdü, yəni biblərimi gedib görmüşdü ki, yəni elə bir ürəyinə dammışdı bunun, şəhid olacağı elə bir ürəyinə dammışdı. Az günlərində evə zəng edib, bir ad gününü elə bir hərbidə keçirdi. Şəhidimiz nizam intizamla, yəni adiyyatı qurumların rəhbərliyi altında. Azər müəllim oradaydı, yəni nizam intizam, əsl şəhidə uyğun. Şəhid şüarları altında, İmam Hüseynin təkbirlər altında, İmam Hüseynin şəhidlərin adı altında, Kərbəla şəhidlərin adı altında. Bizim Qarabağ şəhidimiz də nizam intizamla dəfn olundu. Yəni, çox böyük bir izdihamla. Yəni, videolarda var. Bir oğlun şəhid olubdur, gül kimi açıb solubdur. O yana vətən sağ olsun, nər ürəkdə bir dağ olsun. Ata, uca tut başını, qəhrəmandır elim mənim. Silər göz yaşını, gəldi getdi çatmır əl. Çox böyük sevindim, həqiqətən, yəni bunu mən söz xatirində demirəm. Həqiqətən, insan indi özündə bir təsəlli tapır ki, heç olmasa, bir var ki, qələbən olmasın, bir də var ki, qələbən varsa, bunu sevinirsən ki, bir təsəlli olur ürəyində ki, heç olmasa qardaşımın qanı. Nəinki qardaşımın, gör, şəhidlərimizin, şəhidlərin qanı yerdə qalmadı. Rokun, mən qız görmədim. Yəni, arzumuz da oydu ki, inşallah gələr, toy eləyərik. Belə. Bu sözü Qur'an deyib, Tanrım deyib, Subhan deyib, ölməyəcək heç zaman şəhid.
yardır cennete, yardır ona orada bir şehit. Bəli, xəbərexpress.az saytının daimi izləyiciləri, daimi tamaşaçıları, biz Nardaran kəndinin yetişdirdiyi qeyrətli oğullardan biri məhz Xaliq Hüseynov, Kamil oğlunun evində olduq. Bəli, onların valideynlərinin ürək döyüntülərini, qardaşının öz ürək döyüntülərini biz sizlərə çatdırdıq. Biz bugünkü gündə təbii ki, təşəkkürlər var. Biz o təşəkkürləri vaxtında və yerində deməliyik. Biz təşəkkür edirik ki, o şəhid analarına, hansı ki övladlarının qoxusunu duya bilməyəcək, o şəhid analarına təşəkkür edirik. Biz təşəkkür edirik, təbii ki, o övladlar var ki, ata deyə bilməyəcək, o övladlara təşəkkürümüzü bildiririk. Təşəkkür edirik və qarşılarında baş əyirik. Bugün qisasımızı aldıq, qisasımızı aldıq və bildik ki, bizim şəhidlərimizin qanı yerdə qalmadı. Allah rəhmət eləsin. Azərbaycan oldu fəda, Azərbaycan əşrin canı. Torpaq öz uğrunda şəhid verdikcən ucalar, qarışdı torpaq ilə son damma xandan. Sən canını qeyrətini qormaq üçün verdin, millət üçün, xalqın üçün, torpaq üçün verdin. Vətən sağ olsun dedin, öldün vətən uğrunda. Ölmədin əslində, şəhid olmaq üçün verdin. Bizdə nə qorxu, nə təlaş, ədalət haqdı bu savaş. Mən öz vətəni sevmişəm, vətən sağ olsun demişəm. Anam şəhid anasıdır, qəmi Hüseyn əzasıdır. Bu haq davası, bu döyüş Hüseynin Kərbəlasıdır. Sən bu torpağın oğlusan şəhid, şəhid. Sən bu torpağa bağlısan şəhid, şəhid. Ruhu var, ruhum eyliyir təzim. Sən anadan doğulmusan şəhid, sən bu torpağın oğlusan şəhid. Sən bu torpağa bağlısan şəhid, şəhid. Ruhu var, ruhum eyliyir təzim. Sən anadan doğulsan şəhid, şəhid. Sən bu torpağın oğulsan şəhid. Sən bu torpağa bağlısan şəhid. Ruhun qarşısında baş əyir ruhu. Sən doğularkən olmuşsan şəhid. Kəş mənim də anamın dərdi şəhid analarının dərdi qədər olsun. Zəfər Allahın, zəfər Azərbaycan ordusunun olsun. Ağlama qeyrətli ana, sil gözünün yaşını. Şəhidin anasısan, dik tutasan başını. Elə bir oğul fəda eylədin ki bu torpağa, xalq öz qəlbindən ona düzəldi başdaşını. Sən əzrəti Fatimənin dərdinə yanaqla, düşmana göstərmə bu gözyaşı nihanla. Oğlu susuz oldu şəhid, həzrəti Fatimənin.
Dərdivi qoş Fatimənin dərdinə qan ağla Azərilərdir bu diyar Gəncə imamzadəsi var Rəhimə mir məsumağa Dəfn olunub bu torpağa Zanı səda et vətənə Vətən oğul qəsin sənə Hüsün Hüsün şuarımız Şəhadət iftiharımız Sən bu torpağın oğlusan şəhid Sən bu torpağa bağlısan şəhid Ruhu var ruhum eyliyir təzim Sən anadan doğulmusan şəhid Sən bu torpağın oğlusan şəhid Sən bu torpağa bağlısan şəhid